var meclis kuruldu. Hazarin sahilinde, Hazarin sahilinde, Hazarin sahilinde, Hazarin. Xəzərin sahilindəyik, Bakının başladığı yerdən. Bakıya buradan, sahildən baxanda onu gözəlləşdirən bir çox binaları görmək olar. Bugün sizi Bakı bulvarındakı tikililərin bir neçəsi ilə tanış eləyəcəyik. Elə başlayaq ən qədim tikililərdən olan Kukla Teatrının binasından. Kukla Teatrının binası barok üslubunda inşa olunub. Binanın memarı, deyərdim ki, Bakının ən gözəl binalarının memarı olan Polşalı memar Yozef Kloşkodur. Bu binanın tikilmə tarixi də bizə məlumdur. 1910-cu ilin yayında. Binanın ilkin görünüşü heç də indiki kimi olmayıb. Onun üzərində çox gözəl heykəllər olub. Amma təəssüf ki, biz həmin heykəlləri indi görə bilmirik. Və mən həmin heykəllərin sonraki taliyi haqqında heç bir məlumat tapa bilmədim. Bakı Şəhər Dumasının bəzi üzvləri bu binanın tikintisinin əleyhinə idi. Onlar bəhanə olaraq onu da gətirirdilər ki, güya bu binanın tikintisi bulvarın ümumi görüntüsünə xələl gətirir. Ona görə də binanın tikintisini dayandırmağı təklif edirlər. Amma Duma sədri və bir neçə Duma üzvü bunu qəbul etmir, onlar bu təkliflə razılaşmır. Və nə yaxşı ki də razılaşmırlar. Bakıda ilk dəfə ictimai yerdə ventilasiya sistemi də bu binada quraşdırılıb. Bina əvvəlcə kinoteatr kimi tikilib və fenomen sinematografı adı altında fəaliyyətə başlayıb. 1980-ci ildən sonra isə bina Kukla Teatrının ixtiyarına verilib. Bir də Əhməd Hardadır filmində Əhmədlə Leylanın gəzdiyi muzey səhnəsi də bu binada çəkilib. Anam da buradadır ki. Gölçək anamız var. Bulvarın incisi, sevgi kafesi olan Mirvarinin tarixindən də danışmaq istəyirəm sizə. O vaxt ki, Bakı meri Əliş Lembaranski 1908-ci ildə Mexikoya səyahət edir və orada İspan memarının layihəsi olan Malentialis restoranı onun diqqətini cəlb edir. Vətənə qayıdan Lembaranski 1962-ci ildə Malentialisin bənzəri olan Mirvarini bulvarımızda inşa elətdirir. Tikilinin memarı Vadim Şulgindir. Manentialis ilə Mirvari arasındakı yeganə fərq qanadların sayında olur. Manentialisdə 8, Mirvaridə 6 qanad var. Köhnə Bakı sevgililərinin görüş yeri olan Mirvari təkcə bulvarımızın rəmzi deyil, o həm də Bakını tanıdan simvoldur. Bu 1936-cı ildə hazırlanan bu güllə Bakı Şəhər Sovetinin təşəbbüsü ilə Bakinski Raboçi Maşın Qayırma Zavodunda hazırlanıb. 75 metr hündürlüyündə olan güllə Sovet İttifaqı ərazisində ən hündürü hesab edilirdi. Paraşütdən tullanmaq idman növünə həvəsi olan hər bir kəs bundan istifadə edirdi. Hətta gənclərin ilk hərbi hazırlığı üzrə paraşütdən tullanma təlimləri də burada keçirilirdi. Amma 1950-ci illərdə burada bədbəxt hadisə baş verdi və o gündən də güllənin fəaliyyəti dayandırıldı. Amma güllə sökülmədi. Keçmişin bir xatirəsi olaraq saxlanıldı. 2008-ci ildən də güllənin üzərində lövhə quraşdırıldı. Həmin o lövhədə vaxt, küləyin gücü, havanın və dəniz suyunun istiliyi göstərilirdi. Həm də bu güllə bizim görüş yerimizin ən gözəl ünvanlarından biridir. Hansı ki, deyirik ki, sadın altında gözlə, gəlirəm. Bugün sizi Bakı bulvarındakı tikililərin, daha doğrusu qədim tikililərin bir neçəsi ilə tanış elədik. Amma təbii ki, gündən günə gözəlləşən Bakımıza bir də müasir binalar xüsusi bir rəng qatır, gözəllik qatır. Həmin o müasir binalar haqqında da sizə növbəti buraxılışlarımızda xüsusi olaraq danışacaq. Amma hələlik isə getmək vaxtıdır. Görüşərik, sağ olun. Uh-huh.